Salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz var efirdədir. Studiyada Murad İbrahimoğludur. Bugün ölkəmizdə 2021-2022-ci dərs ili başa çatır və bütün ümumi təhsil müəssisələrində son zəng çalınır. Bu ərəfədə şagirdlərin təhlükəsizliyinin təmin olunması istiqamətində zəruri tədbirlər görülür. Elə son zəng tədbirləri ilə bağlı Daxili İşlər Nazirliyi valideyn və məzunlara müraciət edib. Valideynlərdən avtomobillərini sürücülük hüququ olmayan yeniyetmələrə verməmələri tövsiyə olunur. Belə hallar aşkar olunduğu təqdirdə onlar məsuliyyətə cəlb olunacaqlar. Davam edirik. Havaların isinməsi ilə bərabər dənizə üz tutan insanların da sayı artıb. İctimai çimərliklərə gələn vətəndaşların rahat və təhlükəsiz istirahəti üçün artıq hər şey hazırdır. Əməkdaşımız Ceyhun Səbahəddin oğlu hazırda Türkan çimərliyindədir və biz çimərlik mövsümünə hazırlıqla bağlı son məlumatları canlı bağlantıda ondan eşidəcəyik. Salam Ceyhun, buyurun, söz sizdədir. Salam Murad, hər vaxtınız xeyir. Bildiyimiz kimi sabahdan etibarən artıq çimərlik mövsümünə start verilir. Bununla bağlı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ictimai çimərliklərdə təhlükəsizliklə bağlı tədbirlər görməyə başlayıblar. Xilas edici qayıqlar buradadır. Həmçinin hələlik burada heç bir insan yoxdur. Çünki mövsümə sabahdan etibarən start verilir. Bu baxımdan çimərliklərdə məlumatlandırıcı lövhələr quraşdırılır. Bununla bağlı bir sıra işlər görülür. İşlər bununla da yekunlaşmır. Sularda üzmə sərhədini müəyyən etmək üçün bu cür şarlardan da istifadə olunur ki, indi onları dənizə buraxacaqlar qayıqlarla. Biz onları çəkib, reportaj edib, növbəti efirlərdə çalışacaq ki, göstərək. Hələlik bizim yanımızda müvəssil Allahverdiyev var. O Fövqəladə Hallar Nazirliyinin əməkdaşıdır və görülən tədbirlərlə bağlı ətraflı məlumat verəcək bizə. Salam, hər vaxtınız xeyir. Zəhmət olmasa, görülən təhlükəsizlik tədbirləri ilə bağlı ətraflı məlumat verərdiniz. Çox sağ olun, təşəkkür edirəm, minnətdarıq. Demək, biz Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərin nəzarət və sularda xilasetmə dövlət xidməti artıq aprel ayından o təhlükəsizlik tədbirlərinin başlamışıq görməyə. Belə ki, artıq ərazilərdə monitorinqlər keçirmişik, təhlükəli ərazilər tərəfimizdən müəyyənləşdirilmişdir. Bundan başqa ərazidə olan çimərlik ərazisində olan su altı akvatoriyalar bizim dağıslar tərəfindən baxışlar keçirilmiş, orada olan yağ cisimlər artıq ərazidən uzaqlaşdırılmışdır ki, vətəndaş suya girərkən hər hansı bir təhlükə ilə üzləşməsinlər. Bundan başqa biz nəzarət etdiyimiz ərazilərdə o cümlədən İdeya İctimai Birliyinin təşəbbüsü ilə yaradılmış Bakı şəhər ərazisində olan 6 ictimai çimərlikdə həm maarifləndirici lövhələrin qoyulması, həm üzmə sərhədlərinin müəyyən nişanlarının qoyulması proseslərinə start vermişik. Artıq bu gün o yekunlaşmaq üzrədir. Artıq sabahdan mövsümün açılışı ilə əlaqədar olaraq biz işləri yekunlaşdıracağıq və vətəndaşlarımızı tam təhlükəsiz bir çimərlikdə qarşılayacağıq. Çox sağ olun ətraflı məlumat üçün. Onu da qeyd edeyim ki, insanları qadağan olmuş çimərliklərdən uzaq durmağa çağırırıq. Çünki ictimai çimərliklərdə Fövqəladə Hallar Nazirliyi tərəfindən daim nəzarət var və burada gəlib istirahət eləmək daha təhlükəsizdir. Hələlik bizdən bu qədər. Murad, söz sizdə. Təşəkkür edirik Ceyhun sizə və müsahibinizə. Biz isə davam edirik. Bakı-Sumqayıt yolunda bir nəfərin xəsarət alması ilə nəticələnən zəncirvari qəza baş verib. Hadisə Bakı Beynəlxalq Avtovağzalının yaxınlığında qeydə alınıb. Renault, BMW, Chevrolet və Range Rover markalı avtomobillərin toqquşması nəticəsində BMW markalı avtomobildə olan sərnişin xəsarət alıb. Avtomobillərə ciddi ziyan dəyib. Yaralı xəstəxanaya göndərilib. Hadisə ilə bağlı avtotexniki ekspertiza təyin olunub. Faktla bağlı araşdırma aparılır. Və sonda Ağcabədidə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən 2 nəfər saxlanılıb. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən həmin şəxslərin evlərinin həyətyanı sahələrinə keçirilən baxış zamanı, ümumilikdə 147 ədəd aqrotexniki qaydada qulluq edilərək yetişdirilən çətənə bitkilər aşkar olunub. Faktlarla bağlı araşdırmalar davam edir. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.